11-ci Qlobal Bakı Forumu öz işini davam etdirir. Forumun ikinci günündə nələr müzakirə olundu mövzu ilə bağlı ətraflı Aytən Şükürbanın reportajında. İlk gününü vacib mövzuların panel diskussiyaları ilə geridə qoyan forumun ikinci iş gününə start verildi və əslində ilk panel müzakirəsində başlığı forumun iş prinsipinə və çəmbərin məqsədinə olduqca uyğundur. Yaxşı sözlərdən yaxşı əməllərə. COP29 üçün hansı məqsədlər və tələblər qoyula bilər? İqlim böhranını yaşayan dünya bizim görəcəyimiz tədbirləri gözləyir. COP28 sübut etdi ki, yaşadığımız dünyaya dəyən ziyandan sonra geri dönməyə yolumuz yoxdur. COP29, hətta COP30 da bizim üzərimizə artıq təkcə danışmaq yox, həm də yaxşıya doğru yeni sınaqlar aparmaq üçün məsuliyyət yükləyir. İqlim dəyişikliyi dayanmır, hər yerdə baş verir və hər kəsə aiddir. Azərbaycanın da öz növbəsində öhdəliyinə vacib işləri yerinə yetirməyə düşür. Panel müzakirələrdə iştirak edən Azərbaycan Energetika Nazirinin müavini, COP29 Azərbaycanın baş icraçı direktoru Elnur Sultanov bildirib ki, COP təcrübəsi olan təşkilatlarla danışıqlar aparırıq. BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konferansının Azərbaycanda keçiriləcək 29-cu sessiyası maliyyə məsələləri ilə bağlı olacaq. COP28-in məqsədi və saytın toplanması idisə, COP29 maliyyələşmənin yolunu həll etməyə çalışacaq. Biz COP təcrübəsi olan təşkilatlarla danışıqlar aparırıq. Ev sahibi olaraq biz təklifləri dinləyəcəyik və prosesi idarə etməyə çalışacağıq. Sağ qalmaq üçün maliyyə planlaması, iqlim ədaləti adı altında keçirilən ikinci panel müzakirələrini ələ alan mövzular isə dünyada təhsil böhranı, iqlim dəyişikliyi, kütləvi miqrasiya kimi məsələlər oldu. Hazırda dünyada təhsil böhran vəziyyətindədir. Bu proses koronavirus pandemiyasından öncə də olub. 15 milyondan çox qadın yoxsulluq həddində yaşayır. Uşaqlar da bundan təsirlənir. Uşaqlar məktəb yaşına çatır, amma oxumaq və yazmağı bilmirlər. Yaşıl enerjiyə keçiddən danışırıq, amma kifayət qədər mütəxəssisimiz yoxdur. Elmi qovşaqlar yaradılmalıdır. Hər bir ölkənin elmi və iqlim araşdırmaları ərsəyə gətirilməlidir. İqlim sahəsində maarifləndirmə mühüm məsələdir və gücləndirilməlidir. Bunun üçün əsas məqamlardan biri maliyyə vəsaitinin artırılmasıdır. Vaxt bizə qarşı işləyir. Odur ki, təcili tədbirlər görülməlidir. Artıq dünya ölkələri yeni çağırışlarla çətinliklərlə üzləşib. Ölkələrin müdafiə xərcləri getdikcə artır. 11-ci Qlobal Bakı Forumunda Türkiyə Xarici İşlər Nazirinin çıxışına dəqiqələr qalır. Xarici İşlər Naziri sayılı dəqiqələrdən sonra öz çıxışına başlamaq üzrə zala daxil olur. Çıxışında Türkiyə Azərbaycanla tərəfdaşlığından məmnundur. Azərbaycan artıq Cənubi Qafqazın yeni parlayan ulduzudur deyən Hakan Fidan, Azərbaycan və Ermənistanın sülh müqaviləsinə çox yaxın olduğunu da vurguladı. ATƏT-in keçmiş Minsk qrupu Azərbaycanı 30 il danışıqlara sövq edib. Əslində daha çox məsələnin uzanmasına çalışıb. Azərbaycan 2-ci Qarabağ müharibəsi və antiterror tədbirləri nəticəsində öz torpaqlarını işğaldan azad etdi. Bundan sonra 3+2 formatı gündəmə gəldi. Altılıq platforması ilə bağlı Gürcüstana təklif hələ ki açıq qalır. 11-ci Qlobal Bakı Forumu ikinci gününü də olduqca verimli və sərhədsiz debatlarla başa vurdu. Sabahki panel diskussiyaların sonunda isə bəzi qərarların qəbulu da gözlənilir. Aytən Şükürova, Anar Ağazadə, Sərxandaş Nəmirov, İTV Xəbər.